Hər vaxtınız xeyir olsun əziz izləyicilər. Bu gün sizə yeni gələn yüksək keyfiyyətli model oturacaq hissə üçün olan divan üstü modellərimizi təqdim edirəm. Gördüyünüz kimi məhsulumuzun 4 ədəd rəngi var. Hər bir modelimizin həm kreslosunun, həm divanın altı maqnitlidir və yapışqanlıdır. Tamamilə sərilən zaman divan üstünə yapışır və sürüşmür. Məhsulumuz ləkə saxlamaz şanil materialındadır və gördüyünüz kimi özündə bu şəkildə kiçik zərlər vardır ki, möhtəşəm və məxsusi gözəllik qatır. Məhsulumuz ancaq və ancaq dəst şəkildə satılır. Məhsulumuza 3 parça daxildir. 2 ədəd kiçik və 1 ədəd böyük. Bu gördüyünüz böyük parçasıdır. Yəni ki, böyük hissəsində olur. En olaraq 70 santimetrdir, həm kreslosunda, həm divanında. Uzunluq olaraq isə 2 metr 70 santi gəlir. Bax bu gördüyünüz. Digər iki hissəsi isə sırf balaca, eni 70, uzunluğu 1 metr 50 santi olan hissəsidir ki, bunu həm istəsəniz uqlavoy, həm istəsəniz iki kreslo, bir divan olaraq da istifadə edərsiniz. Məhsulumuzun gördüyünüz kimi möhtəşəm gözəl rəngləri var, keyfiyyətli modeldir. Məhsulumuz haqqında ətraflı məlumat üçün mağazamıza yaxınlaşa və yaxud istəsəniz əlaqə nömrəmizlə əlaqə saxlaya bilərsiniz. Bu məhsulların çatdırılma xidməti də mövcuddur. Yalnız bu model deyil, möhtəşəm digər məhsullar barədə də ətraflı məlumat üçün mağazamıza yaxud əlaqə nömrəsi ilə əlaqə saxlaya bilərsiniz.